Frengiz xanım deyir ki, 1980-ci ildə mən əkiz uşaqlar dünyaya gətirdim. Sonra da uşaqlar öldü dedilər. Və mənə orada bir qız qucağıma verdilər. Mənim övladım olmaya, mən o qızı götürdüm. Bir həftə sonra geri qaytarmaq istədim və həyat yoldaşım buna icazə vermədi. İndi həmən qızın valideynlərini axtarırsın. Hadisə baş verib Siyəzəndə. 1980-ci il ayın neçəsi doğdu sənin əkizlərin? 26-sında. Uşaqlar öldü dedilər. Mənə dedilər öldü. Sonra bir həftə mən çıxmaq istəyəndə bu qızı verdilər mənə. Mən gətirdim evə. Evcədim, dedim bir yoldaşıma ki, bu mənim uşağım deyil, bizim deyil. Nə olsun deyil, yetimdir, yazıqdır, saxlayın. Öz familiyasında verdi ona, keçirdi familiyasını saxladı. Hətta mən o uşağı oxutdurmuşam, təsir vermişim. Sizin başqa uşaqlarınız var? Var, var, bir dənə var. O ailəlidir, 4 uşağı. 4 uşağı, necədir münasibətləriniz? Onunla yaxşı. Uşağı sizə verəndə hər hansı bir sənət... Keçir demədilər, Allah haqqı keçir demədilər, qızım sənə qurban olum. Doğum tarixini heç nə, hələ öz uşağımın tarixini verdilər. Dedi, biri ölüb, biri diridir, apar, apar. Mən ailə qurmamışam, həyatıma bu 2 uşağıma qurban vermişəm.